Dünya zaten dağılır aziz gözəl dostlarım. 2025-ci ilə qədər biz çox şeyləri zaten görəcəyik və Gürcüstanda, dünyada, Çində baş verənləri biz görürük. Sözüm bu nədir? Hər kəsə deyirəm. Siz çoxları pulu olmayan, azdır pulu əlinə düşənlər. Hər kəsin 5-10 manat əlinə düşür. Öz atalarına, analara dəyər verin. Biz onları hər zaman görə bilməyəcəyik. Bir gündə olsa imkanın ol. Nətər ki, mən quşları yox, atamı, valideynimi tercih etdim. Buyurun. Atamı gətirdim, bir gündə olsa istirahat eləsin dedim. Çünki quşlara verdiyi dəyəri o quşlara gedib xərcləyir, çəkib. Evdə anası, uşağı, bəzi adamlara aiddir. Aç qoyursunuz. Arvada pul xərcləmirsiniz. Pikmiyə işləyən quşlara pul xərcləyənlər bir gündə olsa öz valideynlərə dəyər verin. Çünki 2025-ci ildə biz dəhşətli şeylər dünya üzrə görəcəyik. Dünya savaş, o bu. Ona görə bir gündə olsa valideynlərə dəyər verin.